Müdafiə Nazirliyinin şəxsi heyət başı idarəsinin ideoloji iş və mənəvi psixoloji təminat idarəsinin rəisi vəzifəsini icra edən general-major Bəkir Orucovun ittiham olunduğu maddələr məlum olub. Baş prokurorluq tərtərşi ilə bağlı açıqlama yayıb. Bildirilib ki, cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və digər cinayət əməlləri ilə bağlı əsaslı şübhələr müəyyən edilir edilən Oruçov Bəkir Şirin oğlu və Əhmədov Ramil Bəşiroğlu Cinayət Məcəlləsinin 126.3-cü, 145.3-cü, 293.3-cü, 341.2.2-ci və 341.2.3-cü maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarları ilə həbs qəti imkan tədbiri seçilib.